80 milyon insanı öldürə biləcək yeni virus barədə xəbərdarlıq yayılıb. Qrip havadamcı yolu ilə ötürülür. İsrail alimi Mark Chokhin və Ümumdünya Səhiyyə Təşkilatının ekspertlərinin The Lancet jurnalında dərc olunan hesabatı ictimaiyyətin diqqətini çəkib. Hesabatda 80 milyon insanı öldürə biləcək yeni qripə bənzər virusun potensial təhlükəsi barədə xəbərdarlıq edilib. Tədqiqatçılar qeyd edib ki, virusun yeni variantlarının yayılma tempi dünya əhalisinin sağlamlığını təhdid edir. Mütəxəssislər yeni patogenlə İspan qripi arasındakı xərliklər aşkar edərək onun hava damcı yolu ilə ötürülməsi və bir neçə gün ərzində bir çox insana yoluxma qabiliyyətini qeyd edib. Alimlər əhalinin bu cür təhlükələrə hazır olmamasından da narahat olduqlarını bildirib. Ekspertlər qeyd edib ki, qlobalaşma xəstəliklərin sürətlə yayılmasına səbəb olur və bəşəriyyət üçün təhlükəni daha da artırır. Ekspertlər geniş miqyaslı epidemiyaların qarşısını almaq üçün təlimlərin və ölkələr arasında səmərəli əməkdaşlığın vacibliyini vurğulayaraq yoluxucu təhlükələrlə mübarizə üçün qlobal səyləri artırmağa çağırır.